Rusiya prezidenti Vladimir Putin qonşu ölkələrə müraciət edib. O, sözü gedən ölkələri münasibətlərin normallaşdırılması barədə düşünməyə çağırıb. Rusiya qonşu ölkələrə qarşı pis münasibət bəsləmir. Onları da vəziyyəti gərginləşdirməməyə və ölkəmizə qarşı məhdudiyyətlər tətbiq etməməyə çağırıram. Üzərimizə düşən bütün öhdəlikləri yerinə yetiririk və bundan sonra da yetirəcəyik. Bu arada Putin Belarus prezidenti Aleksandr Lukaşenko ilə telefonla Ukraynadakı vəziyyəti müzakirə edib. Bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Söhbət zamanı Rusiya lideri bildirib ki, plana uyğun olaraq həyata keçirilən əməliyyatın vəzifələri həll olunur və tam şəkildə tamamlanacaq. Belarus prezidenti isə öz növbəsində Rusiyanı dəstəklədiyini vurğulayıb.